Muğanlı İsmaili yolunda ölümlə nəticələnən avtomobil qəzası baş verib. Hadisə ötən gecə saat 02:00 radələrində yolun 6-cı kilometrliyində Ağsu rayonu ərazisində qeydə alınıb. İsmaili rayonunun Talıstan kənd sakini 35 yaşlı Ramil Ağamirzəyev idarə etdiyi KAMAZ markalı yük maşını ilə Bakıdan İsmaili rayonuna Mişardaşı apararkən qəflətən idarə etməni itirib və maşını yoldan çıxararaq çökəkliyə aşırıb. Sürücü Ramil Ağamirzəyev dünyasını dəyişib. Hadisə səbəb əlverişsiz hava şəraiti göstərilir. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin İstintaq və Təhqiqat Şöbəsi tərəfindən araşdırma aparılır.